Nece olur ki değeri milyarlarla ölçülen malikaneler dünyanın müxtəlif ölkələrində alınabilir, ama Azərbaycanın geleceği olan uşaqlara uşaq pulu verilə bilmir. Bu sözleri Kanal 13'e müsahibəsində Bütöv Azərbaycan Birliyinin başkanı Aqil Səmədbəyli deyib. Aqil Səmədbəyli hətta Azərbaycan ərazilərində yaşayan separatçı ermənilərin qondarma rəhbərlərinin əhaliyə uşaq pulu verdiklərini bildirib. Mesela ben bir müqayisə aparım. Azərbaycanın Sosial Müdafiə Naziri çıxır deyir ki, Azərbaycanda uşaq sayı çoxdur deyir, biz onlara pul çatdıra bilmərik. Ancaq Azərbaycan kimi zəngin bir ölkənin təbii ehtiyatlarla zəngin neft və qaz ixracatçısı bir ölkənin cəmi 10 milyon əhalisi var. 10 milyonu çox az sayda keçib. Bu 10 milyon əhalinin 1993'ten günümüzə qədər Əliyevlərin apardığı siyaset sayəsində ən az 5 milyonu ölkəmizi tərk edib. Azərbaycanı tərk ediblər. Və yerdə qalan 5 milyonu da Azərbaycanda normal yaşada bilmirlər. Daha doğrusu 5 milyonun hamısını deyil, Azərbaycanda bəlli bir təbəqə, hakimiyyət və hakimiyyətə yaxın olan qüvvələr çox yaxşı yaşayırlar. Amma sadə xalq çox bərbat gündə yaşayır. Azərbaycanda verilən minimum maaşlar, əmək haqqılar, pensiyalar o qədər düşük səviyyədədir ki və bunun qarşılığında Azərbaycanda qiymətlər o qədər yüksəkdir ki bu həqiqətən Azərbaycanda əhalinin necə kütləvi şəkildə qırılmaması haqqında maraqlı suallar doğurur. Hətta bununla bağlı məşhur Amerikan qəzetçisi var idi, siz də yəqin ki tanıyırdınız, Thomas Goltz, keçəl gözlüklü bir jurnalist idi. Bir dəfə təyyarədə təsadüfən onunla bərabər uçmuşduq. O bu sualı vermişdi. Dedi ki, Azərbaycanda verilən maaşların qarşılığında qiymətlərə baxıram dedi. Normalda Azərbaycanda əhali kütləvi şəkildə qırılmalıdır. Amma dedi, mən dünyanın bir çox ölkəsini gəzmişəm. Çox şey bilirəm. Bu suala hələlik cavab tapa bilməmişəm ki, necə olur ki, Azərbaycanda bax, bu maaşlarla əhali kütləvi şəkildə qırılmır. Mən onda Thomas'a belə cavab vermişdim ki, bunun sadə bir səbəbi var. Azərbaycanda bu qədər az maaşın qarşılığında əhalinin hələ də ayaqda qala bilməsinin tək səbəbi Azərbaycandakı dayanışma ruhudur. Yəni, hər tayfadan bir nəfər Rusiyada işləyir, ya Türkiyədə, ya Ukraynada, hansısa bir ölkədə işləyir və o tayfanı dolandırır. Bu tayfanı tək başına ehtiyaclarını qarşılayır və ona görə də bu xalq ayaq üstə dayana bilib bugünə qədər. Dedi, bu çox maraqlıdır, dedi. Mən bunu bugünə qədər bilmirdim. Bugünün özündə də Azərbaycanda hələliyə gər, belə deyim, insanlar kütləvi şəkildə aclıqdan qırılmırlarsa, bunun səbəbi o dayanışma ruhudur. Azərbaycanda pulumuz yoxdur deyən Sosial Təminat Naziri əlbəttə yalan danışır. Yəni, bu uşaq pulunu vermək də olar, çox yaxşı səviyyədə də vermək olar, çatdırmaq da olar. Sadəcə başda oturanlar ultralüks həyatlarından birazca vazgeçməlidirlər. Necə olur ki, dəyəri milyardlarla ölçülən malikanələr dünyanın müxtəlif ölkələrində alına bilir, amma Azərbaycanın gələcəyi olan uşaqlara uşaq pulu verilə bilmir. Necə olur ki, Allahın Qarabağ ərazisində yaşayan ermənilər, yəni Arut Dünyanın açıqlamasını yəqin ki, eşitdiniz. Ermənilər uşaq pulu verə bilir, nefti olmayan, qazı olmayan, sadəcə xaricdən gələn dəstəklə ayaqda qalan ermənilər uşaq pulu verə bilir, amma dünyanın ən çox neft-qaz ixracatçısı olan ölkələrindən biri olan Azərbaycan öz uşaqlarına, öz gələcəyinə uşaq pulu verə bilmir.